Salam, hər vaxtınız xeyir olsun. Məsələlər kitabı 29-cu fəsil, 11-ci bənd. Azərbaycan tərcüməsində belə yazılıb. Axmaq həddini aşıb özündən çıxar. Hikmətli, səbirli də yanar. Bu əla bənddir. Bu bənddə biraz bu bənd üzərində işlədim, araşdırma apardım, orijinala baxdım. Ve düşünürüm ki, bu bendi bu cür tercüme eləmək olardı. Ağılsız bütün hislerini və yaxud gəzəbini çölə buraxar. Lakin müdrük onları içeride saxlayar. Ağılsız bütün hislerini və yaxud gəzəbini çölə buraxar. Mən düşünürəm özüm haqda. Düşünürəm, mən hər şeyi mi deməliyəm, nə mənim xoşuma gəlir? Gəlin deyim mən, gəlirəm evə və yaxud mən kimlənsə danışıram. Nəsə xoşuma gəlir, xoşuma gəlmir. Nəsə mənə toxunur, bəlkə nəsə məni incidir. Onların hamısını mı deməliyəm mən? Bəlkə məni nəsə qəzəbləndirir hətta. Hamısına görə mi mən reaksiya verməliyəm? Hamısı mı büruzə verməlidir çölə? Bu bənd deyir, müdrük hissləri içərdə saxlayar. Mən indi danışmıram ki, ifşa yaxşı olan şey deyil. Ancaq mən elə bu haqda danışıram ki, bütün mənim hislərim çölə çıxmalı deyil. Bütün nə fikirləşirəmsə çölə çıxmalı deyil. Bəlkə insanlar WhatsApp statusları ilə çalışırlar, öz hislərini bildirsinlər. Bəlkə insanlar bir-birinə söz atmağa çalışırlar. Bəlkə elə birbaşa deyirlər ki ürəyi boşalsın, ki içimdəkini deyim. Çünki əgər deməsəm, biz dünən danışdıq bu haqda, məni içimdən bu başlayacaq yeməyə, içimdən bu fırlanacaq və mənə əziyyət verəcək. Niyə demədim? Deməliydim, gələn səfər deyəcəm. Amma gəlin bugün bu haqda düşünək. Mən deməyə bilərəm. Mən hissləri çölə verməyə bilərəm. Xoşuma gəlmədiyim bütün şeylər haqda deməyə bilərəm. Və sonra ruhla dola bilərəm. Və bu şeylər gedə bilər. Mən azad ola bilərəm. Mən unuda bilərəm bu şeyləri. Bu mənə əzab verməyə bilər. Mən demirəm. Mən içimdə saxlayıram və sonra ruhla doluram və bu şey yoxdur. Çünki əgər desəm, əgər bütün hisslərimi boşaltsam, mən dağıda bilərəm. Bəlkə mənim ürəyim biraz rahatlaşar, amma bəlkə bu münasibəti körədə bilər. Bəlkə bu fikir o birisi insanı yeməyə başlaya bilər. Amma mən saxlaya bilərəm, ruhla dola bilərəm və azadlıq da yaşaya bilərəm.